Salam, mən bugün sizə Vella Fusion saç baxımından danışacağım. Biz Vella'nın Fusion intensiv bərpa edici şampunu ilə saçları yuyuruq və növbəti mərhələyə hazırlayırıq. Biz indi gördüyünüz kimi nəm saçlara Amino Refiller, yəni bərpa edici serum eləyəcəyik. Bərpa edici serum saçın içinə daxil olaraq saçı dərindən mexaniki zədələnmiş strukturunu bərpa edir, qoruyur, elastiklik verir, yüngül daranmağına kömək edir. Ondan sonra 15 dəqiqəlik limazon aparatını qoşuruq və gözləyirik. Ardınca saçları maskanı vurub və 10 dəqiqə gözləyirik. Gördüyünüz kimi biz proseduru bitirdik və saç nə cür parlaq, nə cür sağlam göründüyünü siz videoda görə bilərsiniz.